Salam, əlayam. Özünüzü necə hiss edirsiniz? Həyəcanla? Çox həyəcanlıyam. Çox vacib bir axşamdır. Çox möhtəşəm bir final gözləyir hamımızı və hər kəsə uğurlar arzulayıram. Belə bir şey qeyd etmək istəyirik ki, bizim səhifədə yazılanlara əsasən sizin iştirakçınız favoritlərdən biridir. Bu necə bir hissdir? Sizin təsirətləriniz buna bağlı necədir? Bu çox gözəldir, çünki tamaşaçının gözü tərəzidir. Və ilk növbədə Nadir öz tamaşaçıların ürəklərinə, öz səmimiliyi ilə və mükəmməl ifası ilə yol tapıb və mən buna dünyalar qədər şadam. Nadir bir çoxlarının favoritidir. Bəs siz necə finalistlər arasında ən çox sevdiyiniz, bəyəndiyiniz ifasını var? Elə biri, Nadirdən başqa onların dördü də və mən bunu tam səmimi deyirəm, onların dördü də çox fərqlidir. Fərqli yanaşmaları var, fərqli ifa tərzləri var. Amma Nadiri çıxsaq, Leyla İzzətovadır. Çox güclü bir ifaçıdır. Ona da uğurlar. Biz də hər bir iştirakçıya uğurlar arzuluyuruq. Bundan başqa belə bir sual vermək istəyirəm ki, bir çox layihələrdə iştirak etmişsiniz. Səs Azərbaycanı sizin üçün fərqli edən nədir? Səs Azərbaycanı fərqli edən onun dünya miqyaslı formatıdır, amma ilk növbədə onun iştirakçılarıdır və əlbəttə ki, izləyiciləri, tamaşaçılarıdır. Çünki sizsiz biz o feedback-i almazdıq və Səs Azərbaycan o qədər populyar olmazdı. Buna görə də sizə xüsusi təşəkkürlər düşür. Sonda belə bir sual vermək istəyirdim ki, bir çox izləyicilərimiz, 12 xal izləyiciləri, eyni zamanda elə şəhərlərdən də yəqin sizin özünüz də görürsünüz ki, baxıram. Səs Azərbaycanı əlaqələndirirlər Eurovision. Bir növ bunu izləyicilər milli seçim turu kimi görürlər. Bu barədə nə isə demək istəyərdiniz? Nə demək istəyərdim, amma susuram. Hələ ki, icazə yoxdur. Buna sadəcə düşünürəm ki, Səs Azərbaycan dünya səhnəsi üçün gözəl ifaçılar artıq yetişdirdi və yetişdirməkdədir və bu gözəl bir platformadır Səs Azərbaycan layihəsi ki, onların iştirakçıların arasından bizi dünyada təmsil edə biləcək bir ifaçı üzə çıxsın və inşallah belə də olacaq. Fingers crossed. Biz də ümid edirik. Çox sağ olun vaxt ayırdığınız üçün. Birazdan canlı yayıma qoşulacağıq. Sizə və iştirakçınız Nadirə uğurlar arzulayırıq. Çox sağ olun. Təşəkkürlər. Çox sağ olun.